Amerika bilen Fransiya müdafiye sahasında yeni kelişimi imzaladı. Amerika Devlet Müdafiye Ministeri Lloyd Austin ve Fransiya Devlet Müdafiye Ministeri Florencia Parly 5 burçaklık binada görüşdi. İki minister Amerika-Fransiya alayda hərəkət sahəsindəki həmkarlığını aşırış üçün yol xəritəsinə imza qoydu. Amerika Biden hökuməti 9-cu iyul cümə günü Şərqi Türkistandakı ئېغىر kişilik hüquq dəbsənliçiliki və yuqori texnikilik nazarət qılı səbəblik 14 Xitay şirkətini öz işigə alğan 14 əməli gəvdisini iqtisadi embargo tizimlikə kirgizgənligini elan qıldı. Amerika Sodi Ministerliği Şərqi Türkistanda Uyğur, Qazaq və başqa müsəlmanlarqa qaratılğan kişilik hüquq dəbsənliçiliki və kollektiv tutub turuşqa çetişliq dəb qaralğan şirkətlərinin embargo tizimlikəgə kirgizilgənligini bildirdi. Irakdaki Şia qorohi Şahid Cabinə qarışlıq əzəyib əhli həqiqəti barlıq Amerika əskərlərini Iraqdan çıxırıb etmək üçün diplomatik qanunların tügəyənliyini bayan qılıb Şia qorohluq təşkilatlarının Amerikaya qarşı uruşdan başqa amalı yoxluğunu etdi. Ýewropa İttifaqy Parlamenti 578 awazdan gollaşy, 29 awazdan garşy duruşy we 78 awazdan woz geçişi bilen karar makullap, Beýjiň daýirlerini güçlük äýipledi hemde eger Hitai, Hong Kong we Uyghurlarynyň kişilik hukuk weziýetini ýagşylamasa, Ýewropa İttifaqy emeldarlaryny 2022-nji ýylyň Beýjiň kyşlyk Olimpik tenerket müsabiqasyna gatnaşmasyna çakyrdy. Сәүди Арабистан дайырлары Қурбан хетінің бірінші күнінің 20 июл сәйшәмбі күні болудығанлыққын илан қылды. Баяната хиджрей календарының 12-ci ие болған Зулхаджының 10-ci күніге тоғыр келдіған Қурбан хетінің бірінші күнінің 20 июл сәйшәмбі күні болудығанлыққын баян қылды. İtalyanın cənubidəki aktiv yanar dağlarının biri bolğan Etna yana bir qatım lava və kül çaşdı. İgilənişə şərqi cənub qismindəki itilğan lava 1000 metrə yetkən. Yanar dağda itilib çıqqan kül şamal təsirində cənubqa yötkilgən və qatlıq yamğur bilən Kataniya şəhərinin üstügə yaqqan. Özbekistan Uyğur Mədəniyyət Mərkəzinin rəisi Həlime Baratova xanım Xitay virusu yuqumu səbəbi bilən ayrımızdan vaqtsız ayrıldı. Dünya Uyğur Qurultiyinin sabıq rəisi Rabia Qadır xanım, vətənpərvər, məripətpərvər və sənət süyər pidakar Uyğur qızı Həlime Baratovanın vapatı münasibəti bilən bayanat elan qılıb, mühacirətki barlıq Uyğurlağı təziyə bildirdi.